Müğənni İbrahim Borçalı faciəvi şəkildə dünyasını dəyişən oğlunun yoxluğuna alışa bilmir. Biqaz xəbər verir ki, o həyat yoldaşı və oğlu ilə havalimanında çəkdirdiyi fotonu izləyiciləri ilə bölüşüb. Müğənni fotoya oğlumla son səfərimiz şərhini yazıb. Qeyd edək ki, İbrahim Borçalının oğlu Rəhim bir müddət əvvəl ağır yol qəzasında dünyasını dəyişib. Allah rəhmət eləsin.